Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden ölkədə TikTok'u qadağan edən qanun imzalayıb. Qanuna əsasən, əgər yaxın 9-12 ay ərzində sosial şəbəkənin sahibi olan Çinin ByteDance şirkəti platformanı satmasa qadağa işə düşəcək. TikTok rəhbəriyi isə qanunun ləğvi üçün məhkəməyə müraciət edəcəklərini bəyan edib. Konstitusiya bizim tərəfimizdədir və biz qalib gələcəyimizi gözləyirik, deyə TikTok'un rəhbəri Shou Tzu-Chiu yeni qanunu şərh edərkən bildirib.